Azərbaycan Prezidenti İlham Əliyev avqustun 28-də Horadiz şəhərində Bayraq meydanında yaradılan şəraitlə tanış oldu. Dövlətimizin başçısına məlumat verildi ki, 10 hektar ərazidə salınan Bayraq meydanından bütün Horadiz şəhəri görünür. Burada geniş yaşıllaşdırma və abadlıq işləri görülüb. Meydana qalxmaq üçün sağ və sol tərəflərdə hər biri 287 pillədən ibarət olan sütunlu pilləkən tikilib.